Ay xala, sən Allah 20 qəpik nəzir ver. Dayı, sən Allah 20 qəpik nəzir ver. Yoxundur. Yoxundur, tap. 20 qəpik. Qardaş, sən Allah 20 qəpik nəzir ver. Mərdin amərdə möhtac eləməyin. Qardaş, 20 qəpik, sən Allah 20 qəpik nəzir ver. Sağ ol, qardaş. 30 qəpik. Sağ ol, qardaş, çox sağ ol. Qardaş, sən Allah 50 qəpik nəzir ver. Yoxumdur. 20 qəpik ver. Yoxdur. 10 qəpik ver. O da yoxdur. O da yoxdur, gəl otur bir yerdə dilənək.